Azərbaycanda rəhbər vəzifələri təyin olunan bəzi məmurların yolu Milli Məclisdən keçib. Onlar arasında deputat olanlar da var. Bugün isə Milli Məclisin 6-cı çağırış deputatı Ramin Məmmədov Prezident İlham Əliyevin sərəncamı ilə Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri təyin edilib. Unikal yüksək vəzifəyə təyin olunan deputatların siyasını təqdim edir. Rövnəq Abdullayev 2005-ci ilin noyabr ayında deputat seçilən Rövnəq Abdullayevə bir neçə gün sonra yüksək vəzifə verilib. Parlamentari həmin ilin 9 dekabr tarixində Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti təyin edilib. 2022-ci ildə isə həmin vəzifəsindən azad edilərək İqtisadiyyat Nazirinin müavini təyin edilib. Milli Məclisin 3-cü, 4-cü və 5-ci çağırış deputatı seçilən Rövnəq Abdullayev bir neçə gün öncə AFA prezidenti vəzifəsindən ayrıldı və onu hazırda SOKAR-ın prezidenti olan Rövşən Nəcəf əvəzlədi. Əli Əhmədov Yolu Milli Məclisdən keçən yüksək vəzifəli məmurlardan biri də Baş Nazirin müavini Əli Əhmədovdur. O, Milli Məclisin 2-ci, 3-cü və 4-cü çağırış deputatı seçilib. Prezident İlham Əliyevin 22 oktyabr 2013-cü il tarixli sərəncamı ilə Baş Nazirin müavini təyin edilib. Mübariz Qurbanlı Milli Məclisin 1-ci, 2-ci, 3-cü və 4-cü çağırış deputatı seçilən Mübariz Qurbanlıya 2014-cü ildə vəzifə verilib. O, 21 iyul 2014-cü ildən 14 fevral 2024-cü il tarixinə dək Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri işləyib. Cavid Qurbanov Parlamentin 3-cü, 4-cü və 5-ci çağırış deputatı seçilən Cavid Qurbanova isə 2015-ci ildə vəzifə verilib. Belə ki, Cavid Qurbanov həmin ilin 9 fevral tarixində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri təyin edilib. 24 may 2022-ci ildə isə həmin vəzifəsindən azad edilərək Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini vəzifəsinə təyinat alıb. Rövşən Rzayev Milli Məclisin 4-cü çağırış deputatı olan Rövşən Rzayev Prezident İlham Əliyevin 2018-ci ilin 21 aprel tarixli sərəncamı ilə Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri təyin olunub. 23 aprel 2018-ci il tarixində isə Prezident İlham Əliyevin sərəncamları ilə 3 deputata vəzifə verilib. Onlar Muxtar Babayev, Vüsal Hüseynov və Fuad Muradovdur. Muxtar Babayev Milli Məclisin 4-cü və 5-ci çağırış deputatı olan Muxtar Babayev Ekologiya və Təbii Sərvətlər Naziri təyin olunub. Vüsal Hüseynov Parlamentin 5-ci çağırış deputatı olan Vüsal Hüseynov Dövlət Miqrasiya Xidmətinin rəisi vəzifəsinə təyinat alıb. Fuad Muradov Milli Məclisin 4-cü və 5-ci çağırış deputatı olan Fuad Muradov isə Diasporla İş Üzrə Dövlət Komitəsinin sədri təyin edilib. O, həmçinin Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri olub. Əhəd Abıyev Sabiq deputatlar arasında icra başçısı təyin olunanlar da var. Belə ki, Milli Məclisin 1-ci, 2-ci və 3-cü çağırış deputatı olan Əhəd Abıyev 23 fevral 2011-ci il tarixində Prezident İlham Əliyevin sərəncamı ilə Daşkəsən rayon icra hakimiyyətinin başçısı təyin edilib. 2023-cü ildə isə icra başçısı vəzifəsindən azad olunub. İlşad Həsənov 2015-2019-cu illərdə Milli Məclisin deputatı olan İlşad Həsənov Prezident İlham Əliyevin 12 noyabr 2019-cu il tarixli sərəncamı ilə Bakı şəhəri Yasamal rayon icra hakimiyyətinin başçısı təyin edilib. Rüstəm Xəlilov Bundan başqa Milli Məclisin 3-cü, 4-cü və 5-ci çağırış deputatı olan Rüstəm Xəlilov Prezident İlham Əliyevin 4 dekabr 2019-cu il tarixli sərəncamı ilə Hacıqabılı rayonuna icra başçısı təyin olunub. Zahid Oruc Hazırda millət vəkili olan Zahid Oruc 2 fevral 2019-cu il tarixindən etibarən Sosial Tədqiqatlar Mərkəzinin idari heyətinin sədridir. Bahar Muradova 12 mart 2020-ci il tarixində Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri təyin edilən Bahar Muradovanın da yolu parlamentdən keçib. Belə ki, Bahar Muradova Milli Məclisin 2-ci, 3-cü, 4-cü və 5-ci çağırış deputatı seçilib. Valeh Ələsgərov Milli Məclisin 3-cü, 4-cü və 5-ci çağırışının deputatı, parlamentin sədr müavini olan Valeh Ələsgərov, Prezident İlham Əliyevin 25 noyabr 2019-cu il tarixli sərəncamı ilə Ələt Azad İqtisadi Zonasının səlahiyyətli qurumu və onun idari heyəti formalaşana qədər Ələt Azad İqtisadi Zonasının müvəqqəti idarə etmə qurumunun sədri təyin olunub. O, Prezidentin 22 may 2020-ci ildə imzaladığı digər sərəncamla Ələt Azad İqtisadi Zonasının səlahiyyətli qurumunun idarə heyətinin sədri təyin edilib. Şahin Seyidzadə Milli Məclisin 6-cı çağırış deputatı Şahin Seyidzadə isə 3 mart 2022-ci il tarixində Prezident İlham Əliyevin sərəncamı ilə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri təyin olunub. İsa Həbibbəyli 74 yaşlı deputat İsa Həbibbəyli də bir müddət əvvəl yeni vəzifəsinin icrasına başlayıb. Belə ki, İsa Həbibbəyli 25 oktyabr 2022-ci il tarixində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti seçilib.